Coğrafi baxımdan qərblə şərq qovşağında yerləşən Azərbaycanda hər iki sivilizasiya kəsişir. Azərbaycan bütün dini etiqadları və etnik azlıqları ehtiva etməklə dinlərarası, millətlərarası dialoqun kəsişdiyi bir məkan kimi öz varlığını təsdiqləmişdir. Respublikamız daim müxtəlif din və millətlərin qarşılıqlı anlaşma şəraitində yaşadığı bir dövlət modelini sərgiləmişdir. Azərbaycan dünyəvi dövlət olsa da, əhalinin əksəriyyətini müsəlmanlar təşkil edir. Ölkəmizdə İslam dini ənənələri geniş yayılmışdır. Uzun əsrlərdən bəri Azərbaycan İslam sivilizasiyasının əsas mərkəzlərindən biri olmuşdur. İslam dininin yayılmasında, müsəlman intibahının bərqərar olmasında azərbaycanlıların da özünə məxsus rolu olmuş və İslam mədəniyyətinin formalaşmasında böyük nailiyyətlər qazanmışlar. Bütün bunlar Azərbaycan ərazisində ilk vaxtlardan İslam dininin maddi və qeyri-maddi irsinin təkamülünə zəmin yaratmışdır. İslam təqvimində Ramazan ayının digər aylarla müqayisədə daha böyük yeri vardır. Ramazan 11 ayın sultanıdır. Çünki İslam dininin sütun təməli hesab olunan Qur'an-ı Kerim məhz bu ayda nazil olmuşdur. Ramazan ayını vacib edən digər bir cəhət, dinimizin təməl ibadətlərindən hesab edilən, insanı nəfsi əsarətdən, maddi ehtiraslardan çəkindirən orucun məhz bu ay içində tutulmasıdır. İnsan oruc tutmaqla öz iradəsinin mükəmməlliyini sınayır. Oruc tutan insan həm maddi, həm mənəvi üstünlüklərə sahiblənir. Oruc yalnız ac qalmaq demək deyildir. Bir insanı məcburi şəkildə acsuz qalmağa təhrik etmək qeyri-mümkündür. Orucun səbr, şükür, nəfs tərbiyəsi ilə əlaqəsi var. Ramazan ayı orucluq, insan nəfsinin paklığı, hər cür qüsur və naqisliyin aradan qaldırılması, ağıl, iman və iradənin saflaşması dövrüdür. İnsan bu ayın dua və ibadətləri ilə günahlarından xilas olma imkanı qazanır. Bu ay ruhun tərəqqisi, Rəbbinə tərəf yönəlməsidir. Orucluq insanlara öz iradəsini, dözümlülüyünü yoxlamaq imkanı verir. Onları paklığa, xeyirxahlığa dəvət edir. İslam dəyərləri bizim milli mənəvi dəyərlərimizin tərkib hissəsidir və müqəddəs Ramazan ayı hər zaman Azərbaycan xalqının qəlbində yaşamışdır. Müstəqillik əldə etdikdən sonra bu bayram rəsmi bayram kimi qeyd edilməyə başladı. Milli Məclisin qəbul etdiyi 1992-ci il 20 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanuna əsasən Ramazan bayramı hər il dövlət səviyyəsində qeyd olunur. Ənənəvi olaraq hər il Prezident İlham Əliyev müsəlman ölkələrinin səfirləri ilə görüşür, iftar mərasimində iştirak edir. Bundan başqa Heydər Əliyev Fondunun prezidenti, 1-ci vitse-prezident xanım Mehriban Əliyevanın təşəbbüsü ilə Pakistanda Ramazan ayı münasibəti ilə bayram sovqatları təqdim edilir. Fondun vitse-prezidenti Leyla Əliyevanın adından isə ənənəvi olaraq Moskvada iftar verilir. 20 iyun tarixində müqəddəs Ramazan ayı münasibəti ilə təşkil olunan iftar mərasimində Prezident İlham Əliyev vurğulamışdır ki, biz nümunə və yol göstəririk ki, dövlət-din münasibətləri necə qurulmalıdır. Bu sahədə əldə edilmiş nailiyyətlərə görə Azərbaycan bir çox ölkələr üçün nümunə ola bilər. Bu ilki bayramın İslam həmrəliyi ilinə təsadüf etməsi isə iki qat sevinçdir. Qarşıdan gələn bu bayramın bütün İslam aləminə xeyirlərə və maddi-mənəvi inkişafa vəsilə olmasını diləyirik. Daha neçə gözəl bayramlara çatmaq diləyi ilə bayramınız mübarək!